Məqalə Uşaq tərbiyəsinə aid tövsiyələr. Məqalə müəllifi Mədinə İslam Universitetinin tələbəsi Sahib Əsədov. Əsas mənbə Muxtəsəru Minhəcül Qasidin, səhifə 200-203. Mərhəmətli və rəhimli Allahın adı ilə, həmd yalnız alimlərin Rəbbi olan Allaha məxsusdur. Allahın elçisinin, onun ailəsinin və sahabilərinin üzərinə Allahın salamı və xeyir duası olsun. Sonra isə böyük İslam alimi İmam İbn Qudəmə Əl-Məqdisi, Allah ona rəhmət etsin, buyurmuşdur. Bir ki, körpə valideynin yanında əmanətdir. Onun qəlbi isə saf qiymətli daşlar kimidir. Belə bir qəlb hər bir naxşı qəbul etməyə hazırdır. Əgər xeyrə alışdırılarsa, onun üzərində də böyüyər. Onun ata-anası və tərbiyəçisi də bu savabdan öz nəsiblərini alarlar. Əgər o körpə şərə alışdırılarsa, onun üzərində də böyüyər. Bunun günahı da onun vərisinin üzərinə olar. Ona görə də gərək uşağı pisliklərdən qorusunlar, təlim tərbiyə versinlər və ona gözəl əxlaqları öyrətsinlər. Onu pis dostlardan qorusunlar, onu naz nemətlərə öyrəşdirməsinlər. Ona bərbəzəkli və dəbdəbəli həyatın səbəblərini sevdirməsinlər ki, hətta böyüdüyü zaman ömrü bu şeyləri tələb etməklə zay olmasın. Əksinə, ona ömrünün əvvəlindən nəzakət etməli, ona süd verməkdə və onun tərbiyəsində yalnız halal yeyən dindar, salihə bir qadından yararlanmalıdırlar. Çünki haramdan əmələ gələn süddə bərəkət olmaz. Əgər onda seçilən xeyirli xüsusiyyətdən izhar olmağa başlayarsa, hansı ki bunun birincisi həyalı olmaqdır. Bu, nəcabətli olmağın əlamətidir ki, bu da yetkinlik çağında ağlın kamil olmasının müjdəçisidir. Bu cür olan uşağın tərbiyəsində onun həyası yardımcı olacaqdır. Uşağa ən birinci qalib gələn sifətlərdən biri də çox yemək istəyidir. Ona görə də uşağa yemək ədəblərini öyrətmək lazımdır. Bəzi vaxtlar təkcə çörək yeməyi öyrəşdirməlidirlər ki, o qarışıq yeməklərə öyrəşib bu cür yeməklərin mütləq gərəkdiyini düşünməsin. Yəni, uşaq bilsin ki, mədəni bir növ qida ilə də doyurmaq mümkündür və ona çox yemək çirkin görünsün. Bu da çox yeyənlərin heyvanlara bənzədilməsi ilə ola bilər. Həmçin uşağı qarışıq və ipəkdən olan paltarlar deyir, ax paltarlar sevdirilsin. Hətta onda ipək paltarların qadına və qadına bənzərlərə aid olduğu qənaəti yaransın. Həmçinin uşağı naz nemətə öyrədilmiş uşaqlara qarışmaqdan uzaq tutmaq, sonra ona yazı masasında Quran, hədis və salihlərin sözlərindən öyrətmək ki, bununla da onun qəlbində salih insanlara qarşı sevgi yaransın, uşağa eşq haqqında olan şeirləri əzbərlətdirmək olmaz. Nə vaxt ki, uşaqda yaxşı əməl və gözəl əxlaq büruzə verərsə, buna görə o təqdir olunmalıdır. O sevindirən xüsusiyyətinə görə mükafatlandırılmalı və insanların içində təriflənməlidir. Bu üslub yalnız uşaqlara aid bir tərbiyə üslubu kimi qeyd olunmuşdur. Bəzi hallarda buna müxaliflikləri baş verərsə, görməməzlikdən gəlinməli və bu qınaqla üzə çıxarılmamalıdır. Əgər bu əmələ yenidən qayıdarsa, o zaman onu gizlində danlamaq və insanlara onun nə etdiyini deyəcəyi ilə qorxutmaq lazımdır. Amma danlamağı çoxaltmaq lazım deyil. Çünki bu ona sözə qulaq asmamağı adiləşdirir. Qoy validin uşağın yanında sözün heybətini qorusun. Anaya gərəkən odur ki, uşağı atası ilə qorxutsun. Sabah vaxtı uşağın yatmasına mane olunmağı yaxşıdır. Çünki bu tənbəllik meydana gətirir. Gecə yuxuna isə mane olunmalı deyil. Lakin yumuşaq yataqlara qadağı qoymaq yaxşıdır ki, əzaları möhkəmlənsin. Onun yatağında, geyimində və yeməyində sərtliyə öyrəşdirmək lazımdır. Bu xüsusən də oğlan uşaqlarına aiddir. Onu yeriməyə, hərəkət etməyə və idmana öyrəşdirmək lazımdır ki, tənbəllik ona qalib gəlməsin. Həmçinin atasının malik olduğu hansısa bir şeyə görə və yeməyinə, geyiminə görə dostları arasında fəxr etməyinə mani olmaq lazımdır. Uşaq qaynayıb qarışdığı insanlarla təvazökar olmağa və onları ikram etməyə öyrəşdirilməli və onun özü mislində olan uşaqlardan nə isə götürməyinə icazə verilməli deyil. Ona öyrədilməlidir ki, götürmək aşağılıqdır. Yüksəklik isə əta etməkdir. Ona qızıl və gümüş sevgisi çirkin göstərilməlidir. Ona öyrədilməlidir ki, olduğu məclisdə tüpürməsin.
fınxırmasın, başqasının yanında əsnəməsin, ayağını ayağın üstünə qoymasın, çox danışmağına mane olunsun, ancaq cavab vermək üçün danışsın. Özündən böyük biri ilə danışdığı zaman gözəl şəkildə dinləməyi öyrəşdirilsin, özündən böyükləri hörmət etsin, çirkin əxlaqsız sözlər söyləməsinə qadağa qoyulsun və bu cür danışan uşaqlarla qarışmasını mane olsun. Çünki uşaqları qorumaq bu yolda ən mühüm işlərdən biri onları pis dostlardan qorumaqdır. O, təlim otağından çıxdıqdan sonra ona gözəl bir oyun təşkil olması, bu oyunla da təlim tərbiyənin yorğunluğundan dincəlməsi yaxşı olardı. Necə ki, deyilmişdir, qəlbləri zikirlə rahatlandırın. Uşağa ata-anasına, müəlliminə itaət etməyi və onlara hörmətlə yanaşmağı öyrətmək lazımdır. 7 yaşına çatdıqda ona namaz əmr olunmalıdır. Təharətli olmağı tərk etməyə öyrəşməsin deyə gərək, ona bunu tərk etməyə icazə verilməsin. Uşaq yalan danışmaqdan və xəyanət etməkdən qorxudulmalıdır. Yetkinlik yaşına yaxınlaşdıqda isə işlər öhdəsinə verilə bilər.